Salam, dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Müsavat Partiyasının başqanı Arif Hacılıdır. Biz onunla ölkədəki siyasi və ictimai durumu müzakirə edəcəyik. Xoş gəlmişsiniz Arif bəy. Çox sağ olun, təşəkkür edirəm. Əvvəlcə Tarif Şurasının verdiyi bahalaşma qərarına münasibətinizi öyrənmək istəyirəm. Yəni, hakimiyyətin vəziyyəti çoxmu kritikdir? Nədən bu addım atıldı? Mənə gəlir ki, Azərbaycan hakimiyyəti apardığı yanlış iqtisadi siyasət, səriştəsi siyasət, korrupsiya, rüşvətxorluq nəticəsində iqtisadiyyatın indiki düşdüyü ağır vəziyyətdən çıxarılması yollarını axtarır. Ancaq hesab edirəm ki, qiymətlərin artırılması yolu ilə getmək yanlışdır. Yəni, bu yolla indiki dərin iqtisadi böhrandan çıxmaq mümkün deyil. Yəni, siz hakimiyyətə hansısa bir yol təklif edə bilərdiniz? Məsələn, müxalifət partiyası sədri olaraq. Hakimiyyət nə etməli idi? Çünki sadəcə bu qiymət artımı ilə nazir özü də dedi ki, sadəcə büdcəyə 300 milyon dollar vəsait gələcək. Yəni, bu çıxış hakimiyyət oldu. Nümayəndələri də tez-tez müxalifətdən təkliflər istəyirlər. Mən açıq deyirəm ki, Azərbaycan müxalifəti bu 20 il ərzində Azərbaycan hakimiyyətinə çox ciddi təkliflər verib. İqtisadiyyatın demək olar ki, bütün sahələrinə bağlı, eyni zamanda siyasi islahatlar, iqtisadi islahatlar üçün, təhsilin, səhiyyənin inkişafı, sosial vəziyyətin yaxşılaşdırılması və digər məsələlərlə əlaqədar konkret olaraq Müsavat Partiyasının çoxsaylı konsepsiyaları var. Bu barədə xatırlayırsınız, hətta Müsavat Partiyası bir neçə kitab dərc edib və biz bu kitabları da hakimiyyətə təqdim etmişik. Bundan başqa Müsavat Partiyası Azərbaycan parlamentinə çoxlu qanun layihələri təklif edib və təqdim edib. Bu qanun layihələri də qəbul olunmayıb. Ancaq demək istəyirəm ki, yalnız Müsavat Partiyası deyil. Yəni, bir çox başqa siyasi təşkilatlarda, iqtisadçı ekspertlər də çoxlu təkliflər irəli sürüblər. Ancaq Azərbaycan hakimiyyətinin iqtisadiyyata və siyasətə, dövlət idarəçiliyinə ümumiyyətlə yanaşma konsepsiyası yanlış olduğu üçün və bu konsepsiya yalnız korrupsiya, rüşvətxorluq, yerli bazlıq, qohum bazlıq, şəxsi sədaqət üzərində qurulduğu üçün Azərbaycanın iqtisadiyyatı indiki ağır vəziyyətə gəlib düşüb. Bilirsiniz ki, 100 milyarddan çox neft gəlirləri oldu və bu gəlirləri real olaraq qeyri neft sektoruna qoymaq lazım idi, istehsal sahələri açmaq lazım idi, real olaraq, yəni təbliğat üçün yox, doğrudan da iş yerləri açmaq lazım idi. Yəni bu işlər görülsəydi, təbii ki, Azərbaycan iqtisadiyyatı indiki ağır duruma düşməyəcəkdi. Bu məsələlərlə bağlı da müxalifətin kifayət qədər təklifləri zaman-zaman olub. İndi də var, mən bu yaxınlarda konkret bir təklif irəli sürdüm. Hakimiyyət elan edir ki, bu qiymətlərin artırılması ilə əlaqədar dövlət büdcəsinə 300 milyon vəsait daxil olacaq. Ancaq siz bilirsiniz ki, Formula 1 yarışları və İslam oyunlarının keçirilməsi üçün bundan daha artıq vəsait xərclənəcək. Mən hakimiyyətə təklif etdim ki, Formula 1 yarışlarını keçirməkdən və İslam oyunlarını keçirməkdən imtina etsinlər. Bu qeyri-adi bir hadisə deyil, hətta Avropanın bir çox inkişaf etmiş ölkələri belə iqtisadi çətinliyə düşəndə belə yarışların keçirilməsindən sakitcə imtina edirlər və bu heç də böyük bir kataklizmlərə, böyük bir ağır nəticələrə səbəb olmur. Məsəl üçün, konkret məsələ ilə bağlı konkret təklifimiz var, ancaq hakimiyyət gördüyünüz kimi bu təklifləri nəinki qəbul etmir, hətta ciddi bir müzakirəyə belə ehtiyac duymur. Əksər ekspertlər ehtimal edirdilər ki, referendumdan, sentyabrda keçiriləcək referendumdan sonra islahatlara gedəcək hakimiyyət, müəyyən asanlaşmalar, islahatlar olacaq. Ancaq referendumdan 2 aydan artıq vaxt keçir, heç bir islahat gözləntisi yoxdur, görüntü də yoxdur. Sizcə hakimiyyət nə arxayındır? Ümumiyyətlə, bu referendumun nədən ötürü keçirildiyi bugünə kimi məlum deyil. Hətta referendumun keçirilməsini təklif edənlər, bilirsiniz ki, bu tipli tədbirlərin keçirilməsinə də dövlət büdcəsindən küllü miqdarda vəsaitlər xərclənir. Ümumiyyətlə, bu referendumun nə üçün zəruri olduğunu, nəyə görə konstitusiya dəyişikliyinin edilməyinin vacibliyi barədə hər hansısa bir fikri bugünə kimi səsləndirməyiblər. Referendum keçirilib, referendum keçirilməsindən xeyli müddət keçib, ancaq referendumdan sonra hər hansı bir dəyişikliklər baş verməyib. Bunun özü də göstərir ki, bu referendum əslində heç bir ehtiyac yox idi. Yəni, bu referendum islahatların keçirilməsi üçün yox, hakimiyyətin daha da mərkəzləşdirilməsi,
bir halda daha da möhkəmlənməsi məqsədi ilə həyata keçirilmişdi. Ancaq bir daha deyirəm ki, hələlik bu referendumun hər hansı bir nəticələri yoxdur. Yəni, bu referendumun keçirilməsinin mənası nəinki bizə, hətta Azərbaycanda bu məsələlərlə məşğul olan ekspertlərə, eyni zamanda beynəlxalq qurumların nümayəndələrinə aydın deyil. Yəni, bir çox hallarda bizdən soruşurlar ki, bu referendum nə üçün idi? Siz necə düşünürsünüz ki, bu referendum nəyə görə keçirildi? Doğrudan da Azərbaycan hakimiyyətinin atdığı belə qeyri-adi, qeyri-müəyyən addımlar təkcə Azərbaycan ictimaiyyətini yox, bəzən beynəlxalq ictimaiyyəti də çaşbaş salır. Yeri gəlmişkən, həmin referendumdan çıxan bir məsələlər vardı. Məsələn, vitse-prezidentlərin təyin olunması. İndiyə dək bu məsələ də açıq qalıb, yəni 2.5 müddətinə vitse-prezidentlər təyin olunmayıblar. Sizcə, hakimiyyət nəyə gözləyir, nəyə hazırlaşır? Bilirsiniz, hakimiyyət yalnız ölkəni iqtisadi böhrana gətirməyib. Hakimiyyət həm də Azərbaycanı dərin bir siyasi böhranın içərisinə gətirib və indi elə bil ki, bir durğunluq dövrü yaranıb. Yəni, bugünkü Azərbaycanda yaranmış vəziyyəti təxminən Brejnev hakimiyyətinin dövrü ilə müqayisə etmək olar. Əslində, heç bir iş görülmür, heç bir irəliləyiş yoxdur, heç bir dəyişiklik baş vermir. Sadəcə, müəyyən şuarlar səsləndirilir, təbliğat aparılır, güya hansısa bir işlərin görülməsi ilə əlaqədar təbliğat kampaniyaları təşkil olunur və s. Və vitse-prezidentlərin təyin olunmaması, kadr dəyişikliklərinin edilməməsi, digər hər hansı bir real addımların, yəni bu cür ağır bir iqtisadi vəziyyətdən çıxmaq üçün real addımların atılmaması onu göstərir ki, Azərbaycan hakimiyyətinin özü hətta daxildən bir iflic vəziyyətindədir və bu vəziyyətdən çıxmaq yollarını bilmir və bizim göstərdiyimiz yollarla getməyi də məqbul saymır. Tarif Şurasının işıq və qazın bahalaşdırılması barədə qərarından sonra deputatlar xalqın yox özlərinin mənafeyini güdülər və müxtəlif fikirlər səsləndirdilər parlamentdə, Milli Məclisdən çıxıb. Məsələn, onlar hətta maaşların azlığından şikayətləndilər, səfər xərclərinin artırılmasını istədilər. Nə səbəbdən buna təpki olmadı? Xalq, müxalifət, nə səbəbdən elektorat seçici etiraz eləmədi? Azərbaycanda ümumiyyətlə etiraz elektoratının fəaliyyət göstərməsi üçün hər hansı bir şərait yoxdur. Azərbaycanda fəaliyyət göstərən müəyyən mətbuat orqanları, siyasi partiyalar, müəyyən ictimai təşkilatlar sadəcə fədakarlıq edirlər, qəhrəmanlıq edirlər. Yəni, Azərbaycanda deyək ki, müxalifətçi olmaq insan həyatı üçün təhlükəlidir, insanın azadlığı üçün təhlükəlidir. Daha mən kariyera məsələlərini, digər məsələləri, şəxsi həyat, şəxsi güzara məsələlərini kənara qoyuram. Yəni, müxalifət partiyasının hətta sıravi üzvü olmağın özü Azərbaycanda o adamın özünə və ailəsinə təhlükə yaradır. Mətbuat orqanlarının vəziyyətini özünüz görürsünüz. Yəni, faktiki olaraq Azərbaycanda müstəqil bir mövqe tutan yazılı mətbuat orqanı demək olar ki, qalmayıb. Yəni, bütün mətbuat orqanları sıradan çıxarılıb. 10 il əvvəl vəziyyət başqa cür idi. 10 il əvvəl, 15 il əvvəl Azərbaycanda müstəqil mətbuat və müxalifət mətbuatı üstünlük təşkil edirdi. Aparılan iqtisadi baskılar, o cümlədən siyasi baskılar, təzyiqlər, həbslər ona gətirib çıxartdı ki, Azərbaycanda faktiki olaraq müstəqil mətbuat və azad mətbuat, deyək ki, müxalifət mətbuatı faktiki olaraq sıradan çıxarıldı. Eyni zamanda Azərbaycanda sərbəst toplaşma azadlığı hüququ demək olar ki, heçə endirilib. Yalnız bir stadionda, o da əslində açıq bir yer sayılmır, yəni sadəcə olaraq üstü açıq olan, tavanı olmayan qapalı bir məkandır. Çünki ora yalnız bir yerdən daxil olmaq imkanı var və orada elə bir şərait yaradıblar ki, hətta zalda keçirilən hər hansı bir toplantılara getmək ora daxil olmaqdan daha asandır. Çünki polis bariyerləri qoyublar, kameralardan ora gəlib gedən adamları çəkirlər. Bu baxımdan əslində Azərbaycanda sərbəst toplaşma azadlığı hüququ tamamilə ləğv edilib. Vətəndaşların sərbəst toplaşma hüququ Azərbaycan Konstitusiyasının 49-cu maddəsinə görə və sərbəst toplaşma azadlığı haqqında Azərbaycan Respublikasının qanununa görə Azərbaycanın hər yerində tanınır. Yalnız müəyyən yerlər var ki, deyək ki, dövlət idarələrinin adları da çəkilir, ətrafındakı 200 metrilik dairə, ayrı-ayrı hərbi obyektlərin yaxınlığında kütləvi aksiyalar keçirtmək olmaz. Qalan hər yerdə kütləvi aksiyalar keçirtmək olar. Bu, Azərbaycan vətəndaşlarının konstitusiya hüququdur. Ancaq Azərbaycan hakimiyyəti bütövlükdə sərbəst toplaşma azadlıq hüququnu yalnız bir stadionla, məhsul stadionu ilə məhdudlaşdırılıb. Yəni, başqa heç bir yerdə kütləvi aksiyaların keçirilməsinə, piketlərin keçirilməsinə, yürüşlərin keçirilməsinə, mitinglərin keçirilməsinə, tədbirlərin keçirilməsinə imkan vermir. İmkan versə nə olur? Yəni, belə olan bir şəraitdə Azərbaycan vətəndaşları etiraz etmədi fikrini təqdim etmək düzgün deyil. Azərbaycanda, deyək ki, Şimali Koreyadan fərqli olaraq vətəndaşların sevməmək hüququ var. Şimali Koreyada hakimiyyəti sevmək məcburidir. Yəni, qanun tələb edir ki, vətəndaş hakimiyyətini, dövlətin başçısını, dövlətin rəhbərini, partiyanın rəhbərini sevməlidir.
sevmirsənsə vətən xainisən. Azərbaycanda sevməmək hüququ var. Şimali Koreyadan Azərbaycanı fərqləndirən əsas cəhətlərdən biri budur. Şimali Koreyada heç bir etiraz yoxdur. Hamı sevir. Hamı rəhbərin yaxşı, əgər rəhbər gülürsə gülür, rəhbər ağlayırsa ağlayır, amma bu heç də o demək deyil ki, Şimali Koreya xalqı öz taleyindən, öz həyatından razıdır, orada hər şey yaxşıdır, insanlar heç bir narazılıq etmir və s. Yəni, bu müqayisə yanlışdır. Demokratik ölkələrdə, azad ölkələrdə, firavan ölkələrdə, insan azadlıqlarının tanındığı ölkələrdə kütləvi aksiya olur. Siz məsələn deyək ki, Şimali Koreyada ya deyək ki, Nigeriyada, Zimbabvedə kütləvi aksiyaların keçirilməsi barədə məlumat almısınızmı? Belə ölkələrdə adətən inqilab olur. Orada kütləvi aksiyalar, nümayişlər, piketlər, deyək ki, publik aclıq aksiyaları və s. bu tipli tədbirlər keçirilmir. Yəni, təəssüf ki, Azərbaycan da indi həmin ölkələrin sırasındadır. Azərbaycan vətəndaşlarının etiraz etmək hüququ yoxdur, etiraz etmək təhlükəlidir. İnsanlar etiraz edərkən daha ağır vəziyyətə düşür, daha böyük imtihanlarla üzləşdikləri üçün publik etirazlardan çəkinirlər. Ancaq əhalinin əksəriyyəti, 90%-dən çoxu etiraz edir. Məsələn, qadağa qoyulmayan hələlik, deyək ki, həbslər az olan, birbaşa yazdığın hər cümləyə görə məsuliyyət daşımadığın bir məkan sosial şəbəkədir. Və etirazın hansı səviyyədə olduğunu görürsünüzmü? İndi hakimiyyət onun da qarşısını almağa çalışır. İnsanların hətta sosial şəbəkədə ürəklərini boşaltmasına, bir-birlərinə öz dərdlərini, öz problemlərini çatdırmasına belə maneçilik törətməyə cəhd göstərir. Yəni bütün bu amillərin fonunda Azərbaycanda etiraz yoxdur. Azərbaycan cəmiyyəti hakimiyyətin siyasətindən narazı deyil, fikri ilə razı deyiləm. Özünüz indicə qeyd etdiniz ki, hətta deputatlar narazıdırlar. Parlamentin üzvləri narazıdırlar. Onlar maaşlarından narazıdırlar. Yol xərclərinin kifayət qədər ödənməməsindən narazıdırlar və bu narazılıqlarını açıq şəkildə ifadə edirlər. Çünki onlar nə qədər ki deputatdırlar, onların bu fikirləri açıq şəkildə ifadə etməsinə görə məsuliyyət daşımayacaqlarını, həbs olunmayacaqlarını düşünürlər. Ona görə də fikirlərini səsləndirirlər. Əgər deyək ki 2000 manat maaş alan deputat narazıdırsa, hələ söhbət təkcə maaşdan getmir, biz bilirik ki, Azərbaycan parlamenti nə cür formalaşır və kimlərdən formalaşır. Onların təbii ki, aldıqları əmək haqqından başqa qat-qat çox gəlirləri olan insanlar Azərbaycan parlamentində çoxluq təşkil edir. Bununla belə narazıdırlarsa, pensiyasını almayan, əmək haqqını ala bilməyən, deyək ki, müəllim, həkim, tibb bacısı, deyək ki, hansısa bir müəssisədə çalışan məmur necə narazı olmaya bilər? Hərbidə olan, polisdə olan insanlar nə cür narazı olmaya bilər? Hal-hazırda deyək ki, işsiz olan təbəqə, deyək ki, heç bir maaş almaq imkanı olmayan insanlar nə cür narazı olmaya bilər? Yəni, bu insanlar hamısı narazıdır. Sadəcə Azərbaycanda yaranmış indiki abhava, Azərbaycanda mövcud olan rejim, faktiki olaraq Azərbaycan cəmiyyətinin öz fikirlərini azad şəkildə ifadə etmək hüququndan istifadəsinə imkan vermir. Məhz insanların susmasının səbəbi budur. Mən hakimiyyətdən xalqın razı olduğunu düşünmürəm. Yəni, xalq düşünürəm ki, narazıdır, özüm də vətəndaş olaraq narazıyam. Ancaq sualı bu cür qoyaq. Yəni, hakimiyyət sərbəst toplaşma azadlığına imkan versə, şərait yaratsa, müxalifət vəziyyəti dəyişə bilərmi? Bilirsiniz, əgər ölkədə normal hüquqlar Azərbaycanın qüsurlu konstitusiyasına uyğun olaraq hətta, Azərbaycanda qüsurlu olan siyasi partiyalar haqqında qanuna, mətbuat haqqında qanuna, sərbəst toplaşma azadlığı haqqında qanuna uyğun olaraq həyata keçirilsə, hətta bu qüsurlu qanunlara əməl edilsə, Azərbaycanda tamamilə başqa bir şərait yaranar, tamamilə başqa bir hava yaranar. Yəni, insanlar təbii ki, öz fikirlərini, heç müxalifət olsa da, olmasa da azad şəkildə ifadə eləyərək öz etirazlarını Azərbaycan hakimiyyətinə çatdırarlar. Yəni, Azərbaycan cəmiyyəti mahiyyət baxımından inkişaf etmiş cəmiyyətdir. Mən bütövlükdə Azərbaycanda olan vəziyyəti, deyək ki, Şimali Koreyadan fərqini göstərdim, Nikaragua, Zimbabve və digər ölkələrdə müqayisə etdim. Bu müqayisə düzdür. Ancaq Azərbaycan cəmiyyətinin özünün inkişaf səviyyəsi bu ölkələrdə olan cəmiyyətlərin inkişaf səviyyəsindən fərqlidir. Azərbaycan cəmiyyəti inkişaf etmiş bir cəmiyyətdir. Azərbaycan insanı gözü açıq insandır, dünya görmüş insandır, azadlığı dərk edən insandır, intellektual səviyyəsi yuxarı olan bir cəmiyyətimiz mövcuddur. Azərbaycanda 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti qurulanda və 18-20-ci illər Cümhuriyyətinin indiki quruluşu bütün dünyada bir demokratik nümunə kimi çəkilir. O vaxtı Azərbaycanda ali təhsilli insanların sayı 100-dən az idi. Bəzi rəqəmlərə görə məsələn 84 ali təhsilli adam belə bir dövlət qurdu.
Cənubi Qafqazın əksəriyyətini əhatə edən bir ölkə qurmuşdular. Bir demokratik cəmiyyət qurmuşdular. Elə bir demokratik cəmiyyət qurmuşdular ki, üzərindən uzun illər keçəndən sonra Amerika dövlətinin vitse-prezidenti, Avropa ölkələrinin rəhbərləri o cümhuriyyətdə, deyək ki, qadınlara səs vermə hüququnun verilməsini, söz və mətbuat azadlığının mükəmməlliyini, seçki sisteminin mükəmməlliyini bu gün də nümunə kimi göstərirlər. Yəni, indi Azərbaycanda 100 minlərlə ali təhsilli adam var, xaricdə təhsil almış, yüksək intellektual səviyyəyə malik olan bir təbəqə formalaşıb, ziyalı təbəqəsi formalaşıb, siyasətçi təbəqəsi formalaşıb, jurnalist təbəqəsi formalaşıb, vətəndaş cəmiyyəti nümayəndələrinin təbəqəsi formalaşıb. Yəni, Azərbaycan cəmiyyəti, deyək ki, 80-ci illərin sonu, 90-cı illərin əvvəllərində Əliyevlər rejiminin qurulması ilə arada olan o fasilə müddətində Azərbaycanda çox ciddi institutlar yaradıb. Yəni, bu institutları Azərbaycan hakimiyyəti 20 ildən artıqdır ki, dağıdıb kökünü kəsmək istəyir, ancaq buna nail ola bilmir. Və faktiki olaraq bu institutlarda yetişən insanlar, Azərbaycan cəmiyyəti, deyək ki, Azərbaycan cəmiyyətinin ümumi səviyyəsi, əslində deyək ki, Gürcüstan cəmiyyətinin, Ukrayna cəmiyyətinin səviyyəsinə uyğundur. Və biz çox asanlıqla, məsələn, əgər düzgün ölkədə siyasət aparılsaydı, heç bir tərəddüdsüz, indi yəqin ki, necə ki, viza rejimi Gürcüstanda ləğv olundu, Ukraynada ləğv olundu, Azərbaycanda da Şengen ölkələri ilə viza rejimi ləğv oluna bilərdi. Yəni, Azərbaycanın maddi ehtiyatları, Azərbaycan cəmiyyətinin özünün ümumi durumu bir toplum olaraq Ukrayna və Gürcüstandan daha üstündür. Yəni, bizim maddi sərvətlərimiz çoxdur. Mən əminliklə deyirəm, Azərbaycan xalqı, Azərbaycan insanı, deyək ki, Gürcüstan xalqından, Ukrayna xalqının, Ukrayna insanından, Gürcüstan vətəndaşından daha zəhmətkeşdi, daha işləkdi, daha çox çalışmağı mümkün sayır, məqbul sayır. Və heç şübhəsiz ki, Azərbaycanda normal iqtisadi münasibətlər, siyasi münasibətlər olsaydı, Azərbaycanda deyək ki, demokratiyanın səviyyəsi Gürcüstandakı kimi və daha artıq olacaqdı. Azərbaycanda həyat səviyyəsi isə, mən bir dəfə Siyavuş Novruzovla söhbətdə demişdim, məsələn deyək ki, Çexiyada olduğu kimi, Polşada olduğu kimi olacaqdı. Təbii ki, biz Azərbaycanın deyək ki, rifah vəziyyətinin Kanadada, Finlandiyada, deyək ki, Amerika Birləşmiş Ştatlarında olduğu kimi olacağına bu illər ərzində iddia etmirik, amma ən azı inkişaf eləmiş, irəli getmiş Şərqi Avropa ölkələrində Baltikyanı ölkələrdə olan vəziyyəti Azərbaycanda təmin etmək mümkün idi. Bunun qarşısını Azərbaycan hakimiyyəti aldı. Bunun qarşısını Azərbaycan hakimiyyətinin apardığı, özlərin adətən bizim haqqımızda dediyi kimi, səriştəsiz siyasət, görməmişlik, korrupsiya, rüşvətxorluq, yerli bazlıq, deyək ki, yalnız şəxsi sədaqət prinsipləri əsasında insanları müəyyən mövqələrə gətirmək siyasəti gətirdi Azərbaycanı, bax, bugünkü vəziyyətə çıxardı. Çoxsaylı problemlər, üstəlik də bahalaşma, növbəti gözlənilən bahalaşmalar, dolların dəfələrlə manat üzərində üstünlüyü əldə eləməsi sizcə aksiyalara, sosial narazılığa, partlayışa səbəb ola bilərmi? Biz partlayış tərəfdarı deyilik. Mən qeyd etdim ki, Nigeriyada, Zimbabvedə nümayişlər olmur, mitinglər olmur, inqilablar olur. Yəni, əgər hakimiyyət faktiki olaraq cəmiyyəti sıxışdırırsa, onun öz fikrini azad şəkildə ifadə etməsinə imkan vermirsə, azad seçkilərin qarşısını alırsa, xalqın öz istəyi ilə siyasət qurmasına maneçilik törədirsə, bu partlayışla və inqilabla nəticələnir. Bu perspektiv Azərbaycanın mənafilərinə uyğun deyil. Biz islahatlar tərəfdarıyıq, biz ülkədə ciddi islahatların keçirilməsi üçün konkret təkliflər irəli sürmüşük. Bilirsiniz ki, bu böhranın ilk başlanğıcında, birinci devalvasiya zamanı Müsavat Partiyası ciddi bir təkliflər paketi təqdim etdi. Bundan sonra Düşüncə Mərkəzi tərəfindən bir yol xəritəsi təqdim olundu. Mən dəqiq bilirəm ki, Real Təşkilatının, Milli Şuranın, digər ayrı-ayrı iqtisadi ekspertlərin vəziyyətdən çıxış yolu ilə əlaqədar təklifləri mövcuddur. Təkliflər paketləri var və bu təkliflər paketləri əsasında ölkədə gec də olsa, gecikmiş də olsa, böyük bir problemlər yaranmış da olsa, təxminən 20 ildən artıq bir vaxt Azərbaycan cəmiyyəti üçün itirilmiş olsa belə, nəhayət islahatlara başlamaq, ölkədə vəziyyəti dəyişmək barədə düşünmək lazımdır. Əgər indiki kimi, deyək ki, kosmetik tədbirlər, hansısa kadr təyinatları, deyək ki, enerji daşıyıcılarının qiymətlərinin artırılması hesabına, deyək ki, hər kəsin
yorğanına baxıb ayaq uzatsın, məsləhətləri əsasında dövlət siyasəti qurulacaqsa, təbii ki, böhran dərinləşəcək. Bundan sonra daha pis vəziyyət yaranacaq və 2017-ci ildə Azərbaycanda çox ciddi siyasi qarşıdurma olması, eyni zamanda Azərbaycanda çox ciddi kataklizmlərin olmasının qarşısını almaq mümkün olmayacaq. Ona görə nə qədər ki, gec deyil, Azərbaycan hakimiyyəti bu məsələ barədə düşünməlidir. Bizim verdiyimiz təkliflər barədə düşünməlidir. Təkliflər yoxdur, heç nə təklif etmirlər, yalnız tənqid edirlər kimi mənasız təbliğata son qoymalıdırlar. Təkliflərimizi qaldırmalıdırlar, onlara baxmalıdırlar, onları müzakirə eləməlidirlər. Cəmiyyətlə məsləhətləşməlidirlər. Prosesləri apararkən, hətta deyək ki, populyar olmayan qərarların qəbul olunması zərurəti ortalığa çıxanda, bunun nəyə görə ortalığa çıxması barədə onu xalqa bildirməlidirlər, xalqla məsləhətləşməlidirlər. Yəni, dövlət bu şəkildə idarə olunmalıdır. Eyni zamanda təbii ki, Azərbaycanda köklü islahatları biz həmişə demişik, yenə də təkrar edirik ki, yalnız xalqın iradəsi ilə formalaşan hakimiyyət strukturları həyata keçirə bilər. Ona görə də hesab edirəm ki, ölkədə islahatlardan danışarkən ilk növbədə bu islahatdan danışmaq lazımdır. Dinc yolla hakimiyyətin dəyişməsi nə dərəcədə mümkündür? Əgər bizim irəli sürdüyümüz təkliflər qəbul olunsa, bu təkliflər ətrafında müzakirələr başlasa, yəni müzakirələr imitasiyası yox, real müzakirələr başlasa, təbii ki, ölkədə hər hansı bir kataklizmlər olmadan xalqın iradəsi ilə Azərbaycanda hakimiyyətin formalaşması mümkündür. Mən bir daha deyirəm ki, Azərbaycan cəmiyyəti inkişaf etmiş cəmiyyətdir. Yəni, Azərbaycan cəmiyyətinə etimad göstərmək lazımdır. Xalqa etimad göstərmək lazımdır. Azərbaycan Konstitusiyasının birinci maddəsində yazılır ki, Azərbaycanda hakimiyyətin mənbəyi xalqdır. Xalqa imkan vermək lazımdır ki, öz hakimiyyətini özü seçsin. Pis seçəcək, yaxşı seçəcək, xalqın ümumi vəziyyəti, ümumi səviyyəsi nə cürdürsə, o cür bir hakimiyyət seçəcək, o hakimiyyətə etimad göstərəcək, o hakimiyyətə inanacaq, o hakimiyyətin həyata keçirdiyi siyasətə dəstək verəcək və yalnız bu yolla Qarabağ problemini də həll etmək mümkündür. İqtisadiyyatla bağlı, hətta populyar olmayan qərarlar qəbul etməklə hansısa işlər görmək mümkündür. Siyasi sahədə islahatlar həyata keçirmək mümkündür. Ancaq zorakılıqla hakimiyyəti ələ almış adamlar, deyək ki, xalqın etimadını qazanmamış, xalq tərəfindən deyək ki, bəzən ikrah hissi ilə qarşılanan deputatların olduğu bir parlamentin deyək qəbul etdiyi qərarlar cəmiyyəti irəli apara bilərmi? O qərarlar, o qanunlar cəmiyyətdə dəstək ala bilərmi? Yəni bu məsələləri hökmən nəzərə almaq lazımdır və düşünürəm ki, hakimiyyət bu məsələlər barədə bizdən daha əvvəl düşünmək zorundadır. Çünki ölkədə yaranmış bu iqtisadi böhran yalnız əhalinin kəsib təbəqəsinə, deyək ki, yalnız müxalifətə, yalnız Azərbaycanın gələcəyini düşünən insanlara aid deyil. Böhran elə bir həddə gəlib çata bilər ki, o hər kəsə aid ola bilər və hər kəsin maraqlarına ağır zərbələr vura bilər. Bu hakimiyyətə də, müxalifətə də, Azərbaycan cəmiyyətinə də, bütövlükdə Azərbaycan toplumuna da aid ola bilər. Son olaraq soruşum. Hər dəfə bahalaşma, sosial problemlər artdığı bir məqamda cəbhədə atəşkəs pozulur, sabitlik pozulur. Bu dəfə hərbi əməliyyatların başlanacağını gözləyirsinizmi? Yəni, bahalaşma qərarına dərhal sonra cəbhədə 9 erməni əskərinin yaralandığı, birinin öldüyü xəbəri yayıldı bu dəfədə. Yəni, hakimiyyət yenə də bu üsuldan istifadə edə bilərmi? Düşünmürəm ki, o cəbhədə baş verən son hadisələr Azərbaycandakı iqtisadi böhranla bağlıdır. Zaman-zaman erməni tərəfi atəşkəsi pozur və daim Azərbaycanı deyək ki, bir səksəkədə, bir qorxu altında saxlamağa çalışır və Qarabağda olan hərbi fəallıqlar həm də Azərbaycan cəmiyyətini qorxutmaq, Azərbaycan cəmiyyətini narahat etmək məqsədi ilə Ermənistan tərəfindən həyata keçirilər. Eyni zamanda müəyyən dövrlərdə, müəyyən məqamlarda hansısa bir siyasi qərarların qəbul olunması ərəfəsində Rusiya tərəfindən qəbul olunan qərarlardır. Qarabağ probleminin həlli istiqamətində çox ciddi addımlar atılmalıdır. Bu il bu məsələ ilə bağlı yeni vəziyyət yarandı. Xüsusilə 2-5 aprel hərbi əməliyyatları zamanı Azərbaycan xalqı yumruq kimi birləşdi. Yəni Azərbaycan cəmiyyəti Azərbaycan ordusuna dəstək verdi. Azərbaycan ordusu Dağlıq Qarabağı hərb yolu ilə də azad etmək iqtidarında olduğunu sübut etdi və Azərbaycan xalqı İstənilən şəraitdə Azərbaycan ordusunun arxasında durmaq, Azərbaycan ordusuna dəstək vermək və Azərbaycan ərazisində
ikinci erməni dövlətinin yaranmasına imkan vermək niyyətində olmadığını, bunun qarşısında almağa iradəsi olduğunu təsdiq etdi. Təəssüf ki, sonrakı mərhələlərdə Azərbaycan hakimiyyətinin apardığı siyasət bu döyüş meydanında əldə olunmuş uğurların xeyli dərəcədə qarşısını aldı. Ancaq mən hesab etmirəm ki, 25 aprel hadisələri, 25 aprel əməliyyatları boşa getdi. Mən hesab edirəm ki, həmin dövrdə şəhid olmuş 100-dən artıq Azərbaycan əskəri Azərbaycan qarşısında, Azərbaycan cəmiyyəti qarşısında, xüsusilə Azərbaycan cəmiyyətinin indiki nəsli qarşısında, çünki indi artıq o müharibə dövrünü yaşamamış gənclik yetişib, onlar indi hərbi qulluqçular sırasında əksəriyyət təşkil edirlər. Onlar üçün çox böyük bir xidmət göstərdilər, çox böyük bir nümunə yaratdılar. Yəni, belə olan şəraitdə Azərbaycan cəmiyyətini birləşdirmək, Azərbaycanda normal bir hakimiyyət strukturunun qurulmasına nail olmaq, Azərbaycan cəmiyyətində bir birliyin yaranmasına, etimadın yaranmasına, Azərbaycan xalqının iradəsi ilə dövlətin idarə olunmasına nail olmaq lazımdır və bu yolla Qarabağ problemini də həll etmək mümkündür, iqtisadi problemləri də həll etmək mümkündür. Bir daha qeyd edirəm ki, Azərbaycanın təbii sərvətləri kifayət qədərdir. Azərbaycan cəmiyyətinin, Azərbaycanın ən böyük sərvəti zəhmətkeş Azərbaycan xalqıdır, dözümlü Azərbaycan xalqıdır. İndi bir qayda olaraq Azərbaycan xalqının dözümlülüyü Azərbaycan cəmiyyətinin ziyanına işləyir. Ancaq bu müsbət xüsusiyyətdir. Yəni, Azərbaycan cəmiyyəti dözümlülük, iradə, mətanət göstərib, zəhmət sevərliyi nəticəsində, mübarizliyi nəticəsində, vətənsevərliyi nəticəsində, dünya görüşü, intellekti, kadr potensialı hesabına onların nəticəsində çox ciddi bir dövlət qurmaq imkanlarına malikdir. Və düşünürəm ki, Azərbaycan cəmiyyəti buna nail olacaq. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Çox sağ olun. Dəyərli Kanal 13 izləyiciləri. Bu dəfə qonağımız Müsavat Başqanı Arif Hacılı idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Növbəti verilişlərdə fərqli məsələlərə müxtəlif baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.